Laura Hunter Meksikanın Jalisco ştatındandır. O, Amerikaya 43 il əvvəl köçüb. Artıq uzun müddətdir ABŞ vətəndaşıdır. John Hunter'la 2000-ci ildə görüşən Laura, həmin il sərhədi keçməyə cəhd edən 28 mühacirin susuzluqdan öldüyünü bildirib. John səhrada su stansiyaları inşa etməklə bu insanlara yardım göstərir və stansiya bayraq asmaqla onun asanlıqla görünməsini təmin edir. Laura ilk könüllülər arasında olub. We used to have 340 su çənimiz var idi. John deyirdi ki, birdən kimsə ölər. Mən isə ona əlimizdən yalnız bunun gəldiyini deyirdim. Onların rast gəldikləri mühacirlərin hamısı ilə bölüşməli yemək və suları olur. Biz siyasətləri və ya ölkəyə gələnlərin vəziyyətini dəyişə bilmərik. Yeganə iş su verməkdir. Əlimizdən gəlirsə, niyə də etməyək? Lakin onların etdikləri heç də hamı tərəfindən dəstəklənmir. Arizona Vətənpərvərləri adlanan qrup miqrantlara yardım göstərənlərə etiraz edir. Biz əlbəttə heç kimin ölümünü istəmirik, lakin onların vətənlərində də su var. Qanunsuz mühacirlərin yemək və su ilə təminatı cinayət hesab edilməsə də, yardım göstərənlər arasında həbs edilənlər də olub. John'un gələcək layihəsi ABŞ-Meksika sərhədləri boyunca uzanan Bütün Amerikalıların Kanalı adlı suvarma layihəsinə qoşulmaqdır. 70 ildən çox fəaliyyətdə olan bu kanalda azı 500 mühacir boğulub. John ümid edir ki, hər 400 metrdə suda batmaz ipə düzülmüş çəlləklər yerləşdirilərək insanların onlardan tutub sudan çıxmasına yardım edə bilər. Su layihəsi ilə razılıqlarına baxmayaraq Hunter ailəsi ziddiyyətli siyasi baxışlara malikdir. Belə ki, John Trump'ı dəstəkləyir, lakin onların ortaq nöqtəsi ABŞ-a üz tutanlara yardım göstərməkdir.